Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Mərkəzi Bank və Banklar Asosiasiyası arasında həssas əhali qruplarının özünəməşğulluğunun təşkilinə kömək göstərməsi sayəsində əməkdaşlığa dair memorandum imzalanıb. Memorandumun həssas əhali qruplarının özünəməşğulluğunun təşkilinə dəstək vermək, mikro, kiçik və orta sahibkarlığın inkişafını stimullaşdırmaq məqsədi ilə başlanılıb. Sənədə əsasən sosial müdafiəyə xüsusi ehtiyacı olan işsiz, o cümlədən də əlilliyi olan şəxslərə, az təminatlı ailələrə, məcburi köçkünlərə, natura şəklində material avadanlıq və digər əmlakın 2 il müddətində müqavilə əsasında əvəzsiz olaraq verilməsi nəzərdə tutulur. Ölkə ərazisində fəaliyyət göstərən banklar könüllülük prinsipi əsasında proqramda iştirak edəcək və bu memorandum üzrə tədbirləri əvəzsiz olaraq maliyyələşdirəcək.